Operatif qərargah ölkə başçısının və birinci vitse prezident Mehriban Əliyevin xüsusi diqqəti altında fəaliyyət göstərir. Az xəbər növtəcom xəbər verir ki, bunu Azərbaycan prezidentinin köməkçisi prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev Nazirlər Kabinet yanında operativ qərargahın bugün keçirilən brifingində çıxışı zamanı deyib. Orbit. Onun sözlərinə görə, koronavirus müharibədir və davam edir. 5 iyul tarixinə kimi sərtləşdirilmiş karantin rejimi tətbiq edilir. Bundan sonra da karantin rejiminin 2 həftə artırılması ilə bağlı fikirlər və rəylər vardır. Bununla bağlı da məlumat veriləcək.